Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Hörmətli cənab prezident İlham Əliyev, Saatlıqan Dədə Qorqud kəndinin xəstəxanasıdır bu. Xəstəxananın bu binövrəsinin rəhməti ulu liderin önlərimiz Heydər Əliyev cənablarının göstərişlə tikilmişdir. Buradan minlərlə xəstələr şəffaf tapırdı. Hal-hazırda xəstəxananı gördüyünüz bu acınacaqlı vəziyyətə salan Dədə Qorqud kəndinin bələdiyyə sədri və icra məmurlu alışlı elaydır. Bu vəziyyətə salındı. Xəstəxana hal-hazırda heç bir gigiyenik baxımdan babayacı zizburlar, narkomaniyalar hətta burada belə bir vəziyyətlər yanan cənab prezident. Gördün xəstəxana nə gündədir cənab prezident? Bu xəstəxanadan hansı söhbət gedir? Bu tibb bocağından necə söhbət gedir cənab prezident? Baxın görüm bu tibb bocağından, bu tibb bocağına oxşar bir şey varmı cənab prezident? Bu birbaşa ziyandır millət. Bu birbaşa milləti qəsdən məhv edir bu bələdiyyə sədri kəndin icra məmuru. Baxın görə cənab İlham Əliyev, Heydər Əliyev burada nə qədər vəsait ayırmışdır. Burada Avropa standartına uyğun olaraq cavab verilir cənab prezident. İndiki gördüyünüz xəstəxanadan heç bir xəstəxana qalmır cənab prezident. Baxa görə içəri daxil olar cənab prezident. Hal-hazırda bura xəstəxananı qaldırdı cənab prezident. Bura elə bir acınacaqlı vəziyyətdədir ki, bir dənə bu palatalarda daxil olacaq cənab prezident, imkan daxilində bir palatalar necədir? Hal-hazırda palatada heç bir fəaliyyət yoxdur cənab. İt də yoxdur. Palatalar vəziyyəti pisdir, qaldırdır. Kirurik palataya baxmağa, palata bu vəziyyətdədir cənab prezident. Bu sizin, bizim gördüyümüz palatalar budur cənab prezident. İki kəndin, Heydər Abad Dədə Qorqud kəndinə məxsus olan bu xəstəxana heç bir fəaliyyət göstərmir. Xəstəxana ki, bu fəaliyyət göstərməyə qadir deyildir bu. Görə, obri palataya da baxa cənab prezident. Baxa bilərsiniz cənab prezident palatalara.